Allah'ın salamı olsun Əhl-i Beyt aşiqlərinə. Bugünkü günüm mən sizlə belə bir söz haqqında, iş haqqında, nə bilim, cəmiyyət haqqında danışacağım. Tez-tez görsən ki, o Facebookda qabağıma çıxır. Çox da xoşum gəlir danışığına. Sözün əvvəli ilə axırı başqa-başqa olur. Adama baxırsan ki, çox belə savadlı oğlandı. Bu bizim gənc yazarımız Kəramət Böyükçöldə danışacağım sizə. Doğrudan baxanda o qəlbən ürəyim ağrıyır. Cavan, gənc, enerjili bir yaxşı yazıcı, yazar. İndiki devirdə elə yazarlar tək-tək olur. Ona yaraşmır ki, avtobusa minsin, geçsin o çayxananın qabağında kitab satsın. Bu nə bilim parkda otursun. Nətər ola bilər ki, bu boyda Azərbaycan xalqında, Azərbaycan ölkəsində, Bakı kimi şəhərdə hamı çayxana, vayxana tapıb düzəldə bilir, tikə bilir, işləyə bilir. Ona bir dənə putka vermirlər ki, o kitabların yığsın, orada satsın. Avtobusa minir, gedir o başda, gəh elmlərdə olacam, ora gəlin, gəh nə bilim, harada olacam, ora gəlin. Doğrudan da elə Azərbaycan xalqına ayıb olan bir şeydir bu ki, o cür gənc yazarı cəmaət əl-əl gəzir. Sözün deyəni. Yaxşı, Yazıçılar İttifaqında buna yer olmadı. Tutaq ki. Elza Seyidcahan amma yer oldu. Elza Seyidcahan nəyi yaradıb, nəyi yazıb? O Çingiz nədir? Çingiz adı familiyası yadımdan çıxdı. O gətirib orada Yazıçılar İttifaqında üzvü seçib. Kəramətə yaraşmır məgər o. Bax, indi mən deyəndə deyirlər olsa belə iki tərəfli danışsa. Bax, məsələn, Anar müəllimin məndən böyükdə yaşı, hardasa 90'ı keçib. Mən o yadımdadır ki, o bilmirəm, valla səhv deyirəm, 5-ci mərtəbənin 6-cı mərtəbəsidir, yoxsa 6-cı mərtəbənin 5-ci mərtəbəsi bir kitabı var idi. Ondan bəri mən bir yazığını görməmişəm. O da hardasa bir 40 ildən çoxdur. Bu 40 ildən bəri ki, bu Yazıçılar İttifaqının sədri bir şey yazmayacaqsa, yaratmayacaqsa, gənclərə örnək olmayacaqsa, bu gənclər də qocalır axı. Bəs bu gənclər nə vaxt öz fəaliyyətini göstərəcəklər, sevinəcəklər, ürəkləri açılacaq, daha da gözəl yazacaqlar. Nə vaxt? 70'den sonra. İndi sizin nəyizə lazımdır? Bax, Anar müəllim, orada sədr oldunuz, olmadınız. Oturmuşsan evində, əlində çəlik. Axı, cavanlara da yer vermək lazımdır. Tək kəraməti demirəm, kəramət sayında nə qədərinə bizim gənclərimiz, cavanlarımız elə orada-burada nədir, sosial şəbəkələrdə yazıb atırlar. Kitablarını satmağa yer tapmırlar. Ona görə də mən çox ürək ağrısı ilə bunu deyirəm ki, məsələn, küçələrdə qalıb o uşaqlar, cavanlar. Hər bir şey yazanda öyle tuturlar, salırlar içəri, bilmirəm nədən. Nədir, xalq düşməniyik mi biz, yoxsa ki, kimisə vırıb öldürürük mü biz? Nə olar, hamının səhv olur. Dövlətin də səhv ola bilər, insanın da səhv ola bilər. Biz neft ölkəsiyik, qaz ölkəsiyik, qızıl ölkəsiyik. Nə bilim, nə ölkəsiyik. Dünyaya biz paylayırıq bu sərvətimizi. Bəs özümüzün, bizim sərvət. Sabahlarım Kəramət tutaq ki, geçsin Amerikada işləsin, oxusun, yazsın. Ondan sonra nə tər bərk-bərk yapışacaq ona? Azərbaycanın gözəl yazısı. Bir oğlan vermişlər, 19 yaşında oğlan ürək nə damar əməliyyatını eləyir, başa düşmədim, Amerikada. O saat çıxırlar ki, Azərbaycanlıdır. Bəs bu Azərbaycanlının qədrini elə Azərbaycanda bölündü, nə? Tək oy demirəm, elə bütün cavanları, bu gənclər hamısı institut qutarır, nə olsun? Universitet qutarır, nə olsun? Mənası nədir? Gedib satıcılıq eləyirlər. Ta elə onsuz eləyə bilirlər də, nə bunlar? Bu satıcılığı nə var ki eləməgə? Kalkotkadır, corabdır, yığ qabağa, sat ki, nə? Ta bu universitet niyə qutarırsan? Sən 5 il, 4 il əziyyət çəkirsən, magistr qutarırsan. Mənim nəvələrimin özü. Universitet də qutarıblar, magistr də qutarıblar, valla ortada avara gör qalıblar. Özü əlaçı. Danışıqları nitqi nətərinə, natiq danışırlar. İndi sözümü elə ola gətirdim ki, bu Kəramət Böyükçöldür. Bax, həmin natiqdir, həmin məsələn, söz bazası çoxdur. Elə o mən görməkdən, məsələn, o mən vırıldım. Bir nəvələrimdən də kiçikdi yaşda. Allah köməyində dursun, arxasında dursun. Allah yolunu açıq eləsin inşallah. Bütün cavanların, o da onun içində. Sağ olun, salamat qalın. Mən bu dualarım qəbul olmaq üçün İmam Zaman ağanın zöhrün təcil olsun. Onun da ruhuna bir salavat göndərək. Sağ olun.